Salam, hörmətli izləyicilər, hər kəs xoş gördük. 30 iyul 2024-cü il. Gördüyünüz bu yanı balalı mal satılır. Buyurun, baxın dəyərli izləyicilər. Gördüyünüz kimi, erkək bala aynandı. Altındakı bala super erkək balası var, maşallah olsun. Yəni, cins buzovdur, cins erkəkdir. Gördüyünüz bu mal hal-hazırda gün ərzində səhər axşam mal sahibi dediyinə görə 6-7 litr arası süd verir. Mal sahibi deyir, çox sakit maldır, fağır maldır. Gördüyünüz kimi, qiymətin 2200 manata deyir. Real alıcı olsa, təbii ki, aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın. Deməli, super erkək balaynandı, qiymətin 2200 manata deyir, aşağı yeri var, kim istəsə əlaqə saxlasın.